Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Sabah 1 iyun Beynəlxalq Uşaqlar Günüdür. Kamil Zeynallı bir sayılı sağlamlıqları məhdud əqli xəstə uşaqlarla görüşüb, onlara hədiyələrini verib, onları sevindirib və sosial media hesabından çəkdirdikləri fotoları paylaşaraq bu şərhi qeyd edib. Sabah 1 iyun Beynəlxalq Uşaqlar Günüdür dünyada. Mən öz üzərimə düşəni elədim. Mən getdim bir sayılı sağlamlıqları məhdud əqli xəstə uşaqlarla görüşdüm. Onlara hədiyələrimi verib onları sevindirdim. Bəs sabah imkanlı oğlanlar və xanımlar, sizlər neçə nəfər xəstə imkansız, atasız, anasız uşaqları sevindirəcəksiniz? Yoxsa ancaq öz övladınıza hədiyə alacaqsınız? Mən inanıram ki, sabah Azərbaycanda bütün şəhid övladları ziyarət olunacaq. Mən inanıram ki, sabah Azərbaycanda çoxlu imkansız və xəstə uşaqları sevinəcəkdir. Mən sizə inanıram.